Bayramlı Asiman, mən bugün sizə Əlağa Kürd çaylının qaranquş şiirini səsləndirəcəyəm. Görürəm yaz yağışı, yağır hiddətlə yenə. İldırımlar şaxıyır, göydə dəhşətlə yenə. Söykənib pəncərəyə, baxıram hər yanamı. Yenə yollar kəsilib, nə gələn var nə gedən. Göydə kervan çəkərək sıx buludlar dolanır. Hərə bir yer tapara, sığınıb daldalanır. Bu leysanda fəqət bir qaranquş görürəm. Yağış altında onu qanad açmış görürəm. Bədənindən su damır, islanıbdır o tamam. Düzü heyran kəsilir, ona baxdıqca adam. Nə sən güclü külək, nə yağan güclü yağış, o zərif quşcuğazı bir can saxlamamış. Elə billah bu saat gəlsə də qış, yaxsa da qar, o dayanmaz yenə də, daha sürətlə uçar. Alaraq dimdiyinə, quşcuğaz yem aparır, bax bunun üçün havanı ildırım tək oyarır. İndi yəqin yolunu gözləyir ağ balalar. Dözməyir qəlibi onun, körpələr az qalalar. Baxıram yaz yağışı, yağır hiddətlə yenə. O qaranquşsa uçur, göydə sürətlə yenə. O qaranquşsa uçur, göydə sürətlə yenə.